Sumqayıt şəhəri Hacı Zeynələbdin Tağıyev qəsəbəsində yaşayan kişi həyat yoldaşı ilə mübahisə edib. O daha sonra özünü ağzından güllələyərək intihar edib. Daha dəqiq Vitali Grişkin intihar etməzdən əvvəl ölüm qabağı məktub yazıb. Hadisə yerində aparılan məktubda hər şeyin diktafona yazıldığı qeyd olunub. Hüquq mühafizə orqanları əməkdaşları diktafonda Vitali Grişkinin həyat yoldaşı arasında olan telefon danışığının audio yazısını aşkarlayıblar. Qadın Rusiyada yaşamağa gedib və kişi ondan qayıtmasını istəyib. Lakin qadın qayıtmaqdan imtina edib. Nəticədə kişi depressiyaya düşüb və özünü vurub. Onu da qeyd edim ki, 45 yaşlı Vitali babasından miras qalan ov tüfəngi ilə özünü ağzından güllələyib. Hadisə başqa bir şəxsə məxsus həyət evində təxminən saat 14:20 radələrində baş verib. Mərhumun meyidi ilk olaraq ev sahibi tərəfindən aşkar edilib.